Fikirli kanalından hamınızı selamlıyorum dostlar. Bugün sizlere yine muhteşem bir videoyla karşınızdayım. Gayrade bir videoyla sizin bugün karşınızdayım ve ümit ediyorum ki bu videoda sizler için faydalı olacak. Karşıdan başlamadan kabah kanalımıza abone olun ki ve maksimum beğenin ki böyle faydalı videolarla sizlerin karşısında olaq. Unutmayın ki kanalımızda yüzlerden çok video var ve bunların hamısı insanlar için faydalı olur. Siz de bizim kanalımıza abone olun ve bu kimi videolardan haberdar olun. Dostlar, bugün sizlere gayrade bir oyun saytı, yani internetten oyun oynayarak pul necə kazanmaq olar, kripto valyuta necə kazanmaq olar, bunun hakkında bir video hazırladım. Bildiğiniz kimi dostlar, kripto valyutalar məşhurdur, yani bunlardan pul kazananların sayı günü-gündən artır. Ve bu videom o insanlara gelir ki, eğer ki boş vaxtınız varsa veya da iş yerinde boş vaxtınız olursa, oyun oynayarak siz kripto valyuta, yani kripto valyuta nedir onu yəqin ki çoxlarınız bilirsiniz, Bitcoin kimi misal göstermek olar, kripto valyuta kazanabilirsiniz. Oyun oynayarak pul kazanmak deyirik biz buna. İndi isə sayta keçəcəm. Yani boş-boş oyun oynamaqdansa, Play Store'da bilirsiniz ki bunun bir sürü oyunlar var. Hansı ki vaxt itkisidir. Yani bunu oynayarak zamanınızı pula çevirə bilərsiniz. İlk öncə gəlin saytımıza daxil olaq. Rollercoin.com. Saytımız budur dostlar. Rollercoin.com. Bu saytın linkini videonun aşağısında yerləşdirəcəm. O linkdən daxil olaraq registrasiyaya keçə bilərsiniz. Mənim referans kodumdur. Oradan registrasiyaya keçsəniz mənə də dəstək ola bilərsiniz. Baxın, gördüyünüz kimi saytımız budur. Daxil oluruq saytımıza. Baxın, belə bir ekran daxil qarşımıza gəlir. Gördüyünüz kimi. Çox sadə bir məntiqi var. Yəni bunu indi izah edəcəm. Necə buradan pul qazanmaq olur, necə çıxartmaq olur. İzah edəcəm. Çox sadə bir anlayışı var. Yəni oyun oynayırsınız. Gündə bu 1 saat oynaya bilərsiniz. Heç 1 saat deyil. Ara-ara məsələn hər oyun 60 saniyə vaxt çəkir. Yəni oyun oynayırsınız. Tetris tərzi oyunlardır bunlar. Bunun qarşılığında sizə kripto valyuta kazandırır. Gəlin isə çox uzatmadan baxaq görün necə olur. Baxın, gördünüz ki burada iki dənə seçenek var. Biri giriş etmək üçün, biri də registrasiya keçmək üçündür. Registrasiya keçməyin düyməsinə bir kez sıxırıq. Gördünüz ki belə bir səhifə qarşımıza daxil olur, yəni açılır. Siz istərsəniz, əgər Facebook adresiniz varsa, buradan direkt Facebook adresinizsə giriş edə bilərsiniz. Yəni registrasiyanı hazır keçə bilərsiniz, heç bir şeylə əlləşmədən. Yəni zəhmət çəkmədən buradan promo qeydiyyatdan keçə bilərsiniz. Və yaxud da buradan istifadə etdiyiniz bir Gmail adresiniz varsa, buradan Gmail adresinizi yazaraq və bura özünüzə bir parol təyin edərək, bu üç dənə seçimlə işarələyərək registrasiyanı keçə bilərsiniz. Baxın bu şəkildə. Qeyd edim ki, mənim qeyd etdiyim videonun aşağısındakı linkə klik etsəniz, yəni o linkə klik etdikdən sonra promo bu səhifə açılacaq. Mən isə gəlin giriş edeyim. Tez bazar sizə bu saytı izah edeyim. Baxaq görün nələr var burada. Baxın, burada gördüyünüz kimi səhifəmiz siz qeyd etdikdən sonra bu şəkildə açılacaq. Baxın, gördüyünüz kimi. Baxın, belə bir səhifə açılır. Çox sadə bir məntiqi var. İndi isə sizə bunu bir-bir izah edirəm. Xahiş edirəm, kanalımıza yenə deyirəm, abunə olun və bəyənin ki, belə faydalı videoları sizlər üçün gəlsin. Baxın, gördüyünüz kimi burada, baxın, mənim kaşlokum var. Burada, baxın, gördüyünüz kimi Bitcoin, Ethereum, Dogecoin, Solyana kimi və yaxud da Tether, USDT coin, yəni dollar deyək buna kimi belə kripto valyutalar var. Mən ikisindən də buradan da qazanmışam və mən Dogecoin qazırım hal-hazırda. Bunda nə edirsiniz dostlar? Baxın, burada Games bölməsi var. Bu Games bölməsinə bir kere klik edirsiniz.
Burada farklı oyunlar var gördüğünüz gibi. Bu oyunların herhangi birini oynayabilirsiniz. Siz her oyun oynadıysa, bakın buradan üzerine bir kere klik edirəm. Gördüğünüz gibi 70 saniye, bu 40 saniye çekir. Bu ise 40 saniye, 40 saniye, 70 saniye belə oyunların vaxtı çekir. Siz güc toplayırsınız. Yani bunu her oynadıysanız siz güc toplarsınız. Gəlin oyunlara baxaq tez bazar. Görək bu oyunlar nədir. Misal üçün mənim burada ən sevdiğim oyun var. Bir tane coin match. Buna start deyirəm. Start dedikten sonra belə bir bölme açılır. Start deyirsiniz. Deyə dedim ki bunu siz telefondan da oynayabilirsiniz. Tez bazar şəkildə. Baxın belə bir oyunlardır. Bu oyunları Play Store'da falan çox şəkildə görmüş olarsınız. Hansı ki heç bir şey kazandırmır. Yani boş boşuna vaxtınızı aparır. Boş boşuna vaxtınız getməkdənsə zamanınızı gözəl dəyərləndirmək üçün oyun oynayarak pul kazanmaq üçün ideal bir saytdır və güvənilirdir. Mən bunu özüm şəxsən istifadə edirəm. Baxın, gördüğünüz kimi oyun qurtardı. Burada siz qalib gəldiniz deyə bir bölümə gəlir və burada gördüğünüz kimi Game Power. Yəni buna bir kere klik edirsiniz. Sizin hesabınıza güc aktiv edilir. Yani yüklənir güc hesabınıza. Bu ne demektir? İndi isə izah edeceğim. Baxın, gördüğünüz kimi mənə artık plus 441 GHz gücündə sürət verdi. Və 7 gün ərzində aktiv oldu bu. Ana səhifəyə çıxaq, gəlin baxaq görün bunlar nə deməkdir. Baxın, burada bizim bir dənə gördüğünüz gibi menümüz var. Birincisi enerjidir, ikincisi my power, üçüncüsü network power, dördüncüsü ise block rewards. Bunlar ne demektir? Bu my power o demektir ki, siz eğer beləsi, baxın, oyunun daxilinde aparatlar var, yani bu sürətlər var, ki hansı ki siz bunları satın alırsınız pulla, burada yanlış anlaşılma olmasın. Pul yatıraraq bunları almırsınız. Oyunun içinde yığılan pulla satın alırsınız bunları. Bunları alırsınız ve bu o işe yarayır ki siz her gün girerek bunu yenilemelisiniz ki bu sizin aparatlar işlek vəziyyətində qalsın. Təbii ki siz ilk registrasiyanı kestikdə, qeydiyyatdan kestikdə bu aparatlar sizdə olmayacaq hələ ki. Bizdə ən önemli olan yer biri də My Power bölməsidir. Siz hər oyun oynadıqda sizə burada power yüklənir. Bu nə deməkdir? Misal üçün siz hər oyun oynadıqda bu daha çox olsa sizin qazandığınız pul daha çox olacaq. Baxın, gördüğünüz kimi your rewards. Baxın, mən də artık bir mining elədi. Yəni bu pulun vahidi artacaq. Hər 5 dəqiqədən bir verən məbləğdir. Bu misal üçün mən hər 5 dəqiqədən bir hal-hazırda bu qədər pul qazanıram. Dogecoin qazanıram demək. Dogecoin'dəki səhv eləmirəmsə 26 qəpik olmalıdır. Qiymətindən xəbərdar deyiləm. Onu da necə çəkirsiniz və necə nəqdləşdirə bilərsiniz, onun hamısını göstərəcəm. Gördüyünüz kimi bu qədər qazanım. Yəni mən nə qədər çox oyun oynasam, burada misal üçün günlük misal üçün 50 dənə oyun oynamışam. Burada sürətimiz daha çox olacaq və bu 0-1-lərə yəni qədər gələ bilər. Yəni sizlərə daha çox pul verə bilər. Bu aparatın da rolu odur ki, siz bu aparatlardan aldıqda sizə daha çox pul verir. Siz oyun oynamasanız belə buradaki güc aparatlarının gücü bunun üzerine əlavə olunur. Bu My Power ise o kadar da əhəmiyyətli deyil. Sadəcə siz oynadıqla yenə deyirəm ən önəmlisi budur. Bu Total Power. Bu güc de artır. Yəni sizə pul vermək üçün. Baxın gördüğünüz gibi burada mən Dogecoin qazanım. Siz əgər istəsəniz burada Bitcoin de belə qazanabilirsiniz. Bitcoin'ı qazanmaq üçün Network Power, baxın gördüm Network Power deyil. Burada var Total My Power bölməsinə klik edirsiniz və burada gördüğünüz gibi belə bir düymə çıxır. Split Power. Split Power'a bir klik edirsiniz. Baxın gördüğünüz gibi məndə 100'dür. Yəni bütün gücümü Dogecoin kazanmak için elde etmişim, yani sərf etmişim. Siz isterseniz buradan bunu sıfır edebilir veya da bakın bunu sıfır edip Bitcoin'e 100 edebilir. Yani 100% Bitcoin kazansın. Sizin de kazandığınız güce göre Bitcoin verecek. Veya da istemişsinizse bunu sıfır ederek Ethereum'a verebilirsiniz. Bakın bu şekilde. Veyahut da bunun 50'sini Ethereum'a koyup, misal üçün belə bir şey edə bilərsiniz. 50'sini Dogecoin'a koya bilərsiniz. Baxın bu şekilde. O zaman sizə 2 dənə, 2 ədəd kripto valyuta kazandıracaq. Baxın bu şekilde.
gördüğünüz kimi. Bu bölmeni eğer başa düşdüsə, yəqin ki aydın oldu hamımıza. Oyunlar bölməsinə gəlirik. Gördünüz ki burada fərqli oyunlar var. Gəlin sizlər üçün 1-2 dənəsini də oynayaq. Məsələn burada Flappy Rocket var. İndi gəlin sizə bunları göstərim. Burada Dogecoin'a keçirəm və gördüğünüz kimi 136.717 gücə sahibəm mən və yenə gəlirəm bir dənə oyun oynayıram sizlər üçün. Baxaq görüm bu bizim gücümüzə təsir edəcək. Start deyirəm, 3 saniyə gözləyirəm. Yəni çox sadə bir oyunlardır. Baxın, çox belə vaxtınızı da almır. Yəni dediyim kimi 60 saniyə, 40 saniyə belə vaxt alır. Yəni bu boş vaxt keçirməkdənsə, yəni özəlliklə bu ofisdə oturan məsələn qardaşlarımız var. Məsəl üçün bu evdə olan məsələn insanlar var. Ki boş zamanları çox olur. Yəni bunu belə oynayaraq vaxt keçirə bilər. Gördüyünüz kimi oyun bitdi. Mən orada fikir verin restart var. Restart düyməsini bassanız təzədən oynayacaq. Power düyməsini basın ki sizə güc versin. Yanlışlıqla ona basmamaya diqqət edin. Baxın belə bir oyundur. Tezbazar bir şəkildə mən bunu oynayıram. Baxın. Bu şəkildə. Baxın mənim powerimi hesabıma keçirdir. Baxın. Biraz gözləyirik. Aha. 137.149 oldu. Bayaq gördüyünüz sürətin üzərinə gətirdi. Və bu sürətə əsasən mənim pulumu artırır. Bu indi 200 də ola bilər, 300 də olanda bu burdakı dəyər artacaq. Yəni sizə 5 dəqiqədən bir qazandırdığı pulu göstərir bu. Və gözünüzə az gələ bilər və yaxud da bu dediyim kimi az olsun, dama-dama göl olsun. Yəni bu sözü mən çox sevirəm. Çünki boş-boşuna vaxt itirməkdənsə, keçirməkdənsə yəni bunu oynamaq daha məntiqlidir. Baxın burada XP-lər də var. Sizin bu hər oyun oynadığınızla sizə XP-lər verir. Bunlar dolunda indi bu etkinlikdir, sezon 4 etkinliyi. Bunların sonunda sizə hədiyyə verəcək. Gəlin isə bu aparatların mənasına baxaq ki, yəni nə deməkdir bunlar? Baxın gördüyünüz kimi oyunun içərisində burada market bölməsi var. Market bölməsində bir kere klik edirik. Baxın burada gördüğünüz kimi miners bölməsi var. Yəni bunlar nədir? Aparatlar. Ekran kartı deyək. Yəni lore dildə ekran kartı bunların adı. Amma yəni oyunun içində olan bir aparatlardır. Hərəsinin öz qiyməti var. Siz misal üçün bunlardan alsanız, misal üçün baxın bu biraz bahadır. 110 bin GHz. Fikirləşin ki, bunu aldınız, burada sizdə 137 mindir, bu 110 min üzərinə gətirir gücü. Yəni və yaxud da sizin qazandığınız pul ona aid hesablanacaq. Bunları satın alırsınız. Misal üçün burada mən misal üçün bunu almışdım. Səhvlərimizə bunu almışdım. Yəni bunları alırsınız, sizə 1160 güc verir. Siz bunlardan nə qədər çox alsanız, siz o qədər oyun oynamayaraq və yaxud da bu belə deyək, gündə bir daha oyun oynasanız belə bəs olur. Sizə kifayət qədər, yəni belə deyək, yetərli bir səviyyədə, yəni pis məbləğlər olmayan belə məbləğlərdə kripto valyutalar qazandıra bilər. Təbii ki, burada bahalılar da var. Bunları necə alırsınız? Təbii ki, baxın, burada gördüyünüz kimi qazandığınız pullarda. Mən Relative Coin də qazmışam. Baxın, burada əgər sizin 30, 40, 50 misal üçün Dogecoin-ınız da ola bilər. Bunları qazandınız. Gəlirsiniz bunlardan hansını birindən misal üçün satın ala bilərsiniz. İlk öncə bunları satın almaq üçün raft alırsınız. Baxın, maraqlı bir belə oyundur da. Yəni ki burdan sizdən gedən bir şey deyil. Yəni mən burada demirəm ki, kiməsə ki bura pul vurun və yaxud da satın alın nəyəsə. Yəni bu elə bir şey deyil. Sadəcə özü özünü qazanır. Özündən siz belə marketindən aparatlar ala bilərsiniz. Qeyd edim ki, siz bu oyun oynadıqda sizə bu aparatlardan pay da verə bilər. Məndə məsəl üçün bir dənəsini almışdım. Baxın, bunu satın almışdım. Amma bunu mənə özündən pay verib. Baxın, üzərində ulduzlar var. Yəni bu ulduzlar nə deməkdir? Siz hər oyun oynadıqda bu ulduzlar artır və bu mining aparatının sürəti artır. Sizə pay da verə bilər bunu. Sizin oyun oynamağınızdan asılıdır. Gördüyünüz kimi baxın belə.
Qeyd edim ki, eğer burada izah etdiyim bir şeyden başa düşmeyen olarsa, benim kanalımda, yani videonun altında komentar bölmesini yazsın. Bildiğiniz gibi ben bütün komentlere cevap veririm. Fikirli kanal olarak çok aktif istifade edirik bu kanalı biz. İndi isə bu pulu necə çekirik, onu göre. Bakın, gördüğünüz gibi burada karşılık işareti var. Buna bir kere klik edirsiniz. Gördüğünüz gibi belə bir bölme gelir. Burada Doge var. Misal üçün Doge'ye bir kere klik edirsiniz. Doge, mesela gördüğünüz gibi burada 30 dənədir. Yani limit 30 dənədir. 30 dənə Doge coin kazandınız. Burada vahidrat bölmesi var. Yani bunu hesabınıza çekirsiniz. Necə deyək bunu? Yani necə çekirsiniz? Benim en tövsiye ettiğim bir variant ise bu Binance.com. Binance.com'a daxil olursunuz. Bu finans.com'a daxil olduqdan sonra finans.com'dan bakın, indi misal üçün pul kazandınız. Bir dəqiqə. Sizlər üçün bunu göstereyim. Ne hara çekirsiniz pulu ve necə nəqdləşdirirsiniz? Finans.com'a giriş edirsiniz. Bu saytın linkini de ki videonun altında yerleştireceğim. Oradan daxil olarak bu saytı istifade edebilirsiniz. Tabii ki bu finans.com en büyük kripto valuta alım satım yeridir. Yani bunu nəqdləşdirə de bilirsiniz buradan. Belə deyək ki, Dogecoin'ınızın cashlock'u deyək. Ki cashlock kimi istifade edebilirsiniz. Tabii ki buradan qeydiyyatdan keçməlisiniz. Mən artık qeydiyyatdan keçmişəm. Yani bu siz baştan qeydiyyatdan keçirin. İlerleyen videolarımızda bundan necə qeydiyyatdan keçmək olar, registrasiyadan keçmək olar, onun da videosu gələcək dostlar. Login deyirəm və qeydiyyatından keçdiyim adresindən giriş edirəm mən. Tez bir şəkildə giriş edeyim. Videonu burada saxlayacağım. Hesabıma giriş etdikdən sonra görüşəcəyik. Dostlar, hesabıma giriş etdim. Hesabınıza giriş etdikdən sonra baxın, burada gördüğünüz gibi wallet bölmesi var. Yani cashlock bölmesi var. Bu cashlock bölmesinde biraz aşağı düşürsünüz. Bakın, gördüğünüz ikinci bölmede deposit ve vahidrat. Bu ne demektir? Pul yatırma ve çekme. Buna bir kere klik edirsiniz. Klik ettikten sonra böyle bir sayfa açılacak. Burada biraz aşağı düşürsünüz. Gördüğünüz gibi burada kripto valutalar var. Siz hansı kripto valutanı çekirsinizsə, dediğim gibi misal üçün ben Dogecoin misal üçün çekirəm. Burada onun adını yazırsınız. Doge yazdıqda gördüğünüz gibi burada adresi çıxır. Adres çıxdıqdan sonra burada depozit bölmesi var. Depozit bölmesini bir kere klik edirsiniz. Buna klik ettikten sonra size burada seçenekler belirleyecek. Bunun ikincini buradan Dogecoin edirsiniz. Dogecoin ettikten sonra bakın, gördüğünüz gibi burada böyle bir adres çıxır. Ve bu adres sizin necə deyək belə, bu çekim ettiğiniz adresdir. Bunu kopyalayırsınız. Gelirsiniz Roller Coin'a. Mesela burada bakın, gördüğünüz gibi Roller Coin'e gelirsiniz. Cashlock düğmesini bir kere sıxırsınız. Ve burada Dogecoin'e gelip seçirsiniz. Buradan misal üçün burada adresiniz var. Mən burada adres əlavə eləmişəm artık. Bunu necə adres əlavə edirsiniz? Gelirsiniz burada My Profile bölmesine. Siz registrasiyadan keçəndə sizden onsuz da adres soruşacak. Oradan o adresi əlavə edə bilərsiniz. Misal üçün baxaq burada. Ha, bu kazandığınız adreslerde misal üçün ne kadar kazanmışsınız? Onun hamısını gösterir. Dediğim gibi buradan Wallets bölmesinden
Sizin bu adresiniz burada gözükəcək, yəni sizi əlavə etməyinizi istəyəcək. Mən artıq əlavə etmişəm. Əgər burada əlavə etdiniz, bunu dəyişdirmək istəyirsinizsə, burada ayarlardan My Profile bölməsini dəyişdirə bilirsiniz. Baxın bu şəkildə. Mən burada bundan parolanızı dəyişdirə bilərsiniz. Yəni gereksizsen keçəndə diqqətli olun. Adresini düzgün qeyd edin orada ki dəyişdirmək məcburiyyətində qalmayasınız. Eğer bunu değiştirmenin yönünü buradan öğrensem size videoda videonun altında yazacağım neyi değiştirirlerse dediğim kimi bakın bu şekildedir. Aha, gördüğünüz gibi bu şekilde değiştirirler. Hansına çekim edirsə, burada onun adresini yazırsınız. Bakın, şimdi bu, siz bu kazanca daha gelmediniz. Gelen kim burada bakın gördüğünüz gibi adres var. Adres bölmesine əlavə edirsiniz. Bakın bunu bir kere klik ettikdə, yani çekim düğmesini bir kere klik ettikdə adresinizi əlavə edirsiniz ve buradan çekiminizi edirsiniz. Videomuz bu kadar idi. Eğer ki burada başa düşmediğiniz bir şey varsa, karşı edirəm bunu yorumlar bölmesinde bize bildirin. Biz elimizden geldiğince mümkün olduk da sizlere bunu açıklayacağız. Görüşmek üzere.